Mənə sadəcə söylədi ki, bu İsveçdir. Onlar bilirlər məhkəmə nədir gedib. Onlar başa düşdülər ki, sən axıra qədər mübarizə aparatsan bunlarla. Ona görə də o video yazı, video lent silinib. Dünyanın, hətta çox demokratik olaraq tanınan ölkələrin məhkəmə və polis orqanlarında ədalətsiz davranışlarla bağlı müxtəlif xəbərlər zaman-zaman mətbuatın gündəmi olub. Washington Post qəzetinin məlumatına görə, təkcə 2019-cu ildə dünyada ən demokratik ölkələrdən biri sayılan Amerika Birləşmiş Ştatlarında vətəndaşa qarşı minlərlə polis zorakılığı qeydə alınıb və polislə qarşı durmalarda 1000 nəfərdən çox insana atəş açılıb və öldürülüb. Kanal 13-ə ünvanlanmış növbəti şikayət isə Amerikadan deyil, İsveçin hüquq mühafizə orqanları haqqındadır. Belə ki, özünü video blogger kimi təqdim edən Natiq Həsənov İsveçdə haqsızlıqla qarşılaşdığını iddia edir. Həsənov bildirir ki, o 2005-2007-ci illər arası İsveçdə işləməyə başlayıb. Lakin 2007-ci ildə bir qrup şəxs tərəfindən işləyə bilməsinin müqabilində pul ödəməli olduğu ilə bağlı təhdid edilib. Bununla razılaşmayan Natiq Həsənov əlavə edir ki, o, İsveçin polis orqanlarına müraciət edib, lakin müraciətinin nəticəsiz olduğunu gördükdən sonra məsələni öz bildiyi kimi həll etmək qərarına gəlib. Həsənov deyir ki, bunun üçün odlu silah əldə edib və təhdid edildiyi şəxslər tərəfindən növbəti görüşə çağrıldığı zaman silahdan istifadə etmək məcburiyyətində qalıb. Nəticədə İsveç polisi tərəfindən həbs olunub. Həmyerlimizin sözlərinə görə, başına gələn hadisələr barədə polis və məhkəmə orqanlarına vaxtında məlumat verməsinə baxmayaraq heç bir nəticə olmayıb. Əksinə, olaydan sonra məhkəmə ona 8 ildən çox həbs cəzası və İsveçdən deportasiya edilməsi barədə qərar qəbul edib. Şikayətçi deyir ki, dəfələrlə hüquqlarının müdafiə edilməsi üçün vəkil tutmasına baxmayaraq prosesi hər dəfə uduzub. Natiq Həsənov başına gələn hadisələrlə bağlı video çəkib və məsələnin ictimailəşdirilməsi üçün Kanal 13-ə göndərib. Həmin görüntüləri təqdim edirik. 2005-ci ildə İsveç dövlətinə getmişəm. Və bir müddət orada yaşamışam. 2005-2007-ci illər arası işləmişəm. Heç bir qayda qanunu pozmamışam. 2007-ci ildə mənə qarşı zor tətbiq olunub. Məndən pul istəyiblər. Yəni ki, mən kimlərəsə pul ödəyim. Onlar da mənə imkan versinlər, mən çalışım, işləyim. Lakin mən imtina eləmişəm, mənə çox hədə qorxular gəlib, zor tətbiq olunub, hətta silahla belə. Bununla bağlı bəzi insanlarla məsləhət edəndən sonra mənə məsləhət gördülər ki, polis orqanlarına müraciət edeyim. Bununla bağlı 2007-ci ilin iyun ayının 8-də birinci dəfə mən polis orqanlarına müraciət eləmişəm və öz ərizəmi və mənim başıma gələn işləri onlara ətraflı danışmışam. Bu, mənim birinci etdiyim müraciət. Polis orqanlarında mənə söylədilər ki, əgər bir də onlar mənə zəng edib, mənlə görüşmək və ya hədə qorxu gəlsələr, telefonla bacardığım qədər çox onlarla əlaqədə olum ki, polis orqanları onların olduqları yeri təyin edib onları həbs etsinlər. Bir həftə üstündən keçdi. Bunlar hər gün mənə telefon açırdılar. Hər gün mən çalışırdım bunlarla. Daha çox telefon əlaqəsində oldum ki, bunların yeri məlum olsun. Lakin bir həftə keçdikdən sonra mənim müraciətimə məhəl qoyulmadı. Ondan sonra məcburiyyət qarşısında qalıb ikinci dəfə polis orqanlarına müraciət etməli oldum. Bu da mənim ikinci polis orqanlarına etdiyim müraciət. Bir həftədən sonra, yəni bir həftədən sonra mən ikinci dəfə polis orqanlarına müraciət etmişəm.
Lakin bu dəfə etdiyi müraciət Stockholm şəhərinin baş polis idarəsi olub. 2010-cu ildə artıq mənim canım boğazıma yığıldı. Mən qərara gəldim ki, özüm-özümü müdafiə edeyim. Silah əldə elədim və bunlar məni növbəti dəfə görüşə çağırıb məndən pul almaq istəyəndə mən silahdan istifadə elədim. Həbs olundum həmin günü. Həbs olunan günü polis orqanlarına söylədim ki, o insan silahlıydı. Mən özüm mühafizə edirdim, müdafiə edirdim. Lakin mənim sözlərimi yenə heç kim həll vermədi. Mən çalışdım, nə qədər çalışdım ki, mənim şahidlərimi dindirsinlər. Məhkəmə də, prokuror da dedi ki, o işin bu işə dəxli yoxdur. Başqa bir vəkil tutduq. Mənim xanımım 2010-cu ildə artıq mən ailə qurmuşdum. Litva vətəndaşı ilə, Marina Konuşova ilə. Mənim vəqti yollaşım advokat, təzə advokat tutdu. Təzə advokat gəldi, mənlə danışdı, necə lazımdır. Necə ki, bu qayda qanun tələb edir. Mənim vəkilim çox gözəl başladı, tələb elədi ki, mənim şahidlərim gəlsin, prokuror da, advokat da, prokuror da, məhkəmə qrupu da etiraz elədilər ki, bu işin o işə dəxli yoxdur. Vəkil sübut elədi onlara ki, bu işin o işə dəxli var, lakin yenə də etiraz elədilər ki, yox, lazım deyil. Biz 10 dəqiqə qalıq bizə istirahat verdilər, 10 dəqiqə içində vəkil mənə söylədi ki, sən məndən imtina elə, mən səni qoruya bilməyəcəm. Ondan yana ki, yəni, bunlar bizə imkan verməyəcələr. Sən həbs cəzası almalısan. Həbs cəzası almalısan, özü də bunu işə görə. Yəni, o işi bu işə qatmırlar. Neysə, mənə 8 il iş kəsdilər. 8 ilin 5 il 4 ayını oturdum mən həbsdə. Bu müddəti mən İsveçlinin çox gözəl öyrəndim. Yazısın, İsveçlinin özün. Məhkəmələrə müraciət elədim. Birinci məhkəməyə, ikinci məhkəməyə və ali məhkəməyə. Onunla bağlı ki, mənim məhkəmədə olan video yazımı tələb elədim, kopyasını tələb elədim. Yəni, mən çox gözəl bilirdim ki, mənim məhkəməm nə cür keçdi. Onlar özləri də çox gözəl bilirdilər məhkəmə nə cür keçdi. Məhkəmənin sonunda mənə söylədilər ki, bütün sənədlər hamısı gedir arxivə. Hamısı arxivdə saxlanılacaq. Lakin mən yazdığım yazılı məlumata, yazdığım yazılı tələbə onlardan yazılı cavab aldım. Biz artıq dərəcədə üzr istəyirik. Hərdən bir olur belə ki, biz o video yazını silirik. Mən müraciət edilmə vəkilə dedim, bu nə cür ola bilər? Mənə sadəcə söylədi ki, bu İsveçdir. Onlar bilirlər məhkəmə nə cür gedib. Onlar başa düşdülər ki, sən axıra qədər mübarizə aparatsan bunlarla, ona görə də o video yazı, video lent silinib. Onlar onu göstərmək istəmirlər ki, sənin məhkəmə nə cür gedib. Və mənə söylədi ki, sən bu işdən əl çək, ona görə ki, bu işdə polisin əli var, polis məhkəməni də, prokuroru da, advokatları da, advokatlarla da əlaqəyə girib və bu işin açılmamağın tələb edib. Vəkil mənə telefon açdı, qayıtdı, dedi ki, 100% məhkəmə olacaq, apellyasiya məhkəməsi olacaq və bu apellyasiya məhkəməsində mən səni çıxartacağım. Çox bir maraqlı bir hadisə baş verdi. Ali prokuror bizə etiraz məktubu göndərdi ki, etiraz edir yəni məhkəmənin asılmağına. Etirazın bununla anlaşdırdı. Həsənov Natiqin şahidlərinin verdiyi ifadələri Natiq Həsənov istintaq zamanı və məhkəmə zamanı vermişdi. Ona görə də məhkəmənin təzdən asılışına etiraz edirəm. Bu qərarı göndərdi apellyasiya məhkəməsinə. Apellyasiya məhkəməsi də artıq məhkəmənin başlamasına, yeni məhkəmənin başlamasına icazə vermədi. Belə bir qayda qanun dünyanın heç bir dövlətində yoxdur. Heç bir dövlətində. Mən vəkillə əlaqə saxladım. Vəkil dedi ki, mən çox üzr istəyirəm. Burada başqa qüvvələr. O da mən açıq söylədi ki, polis imkan vermir. Mən söylədim, yaxşı, sən axıra qədər gedə bilərsən, sən jurnalistləri qaldıra bilərsən, ayağa, sən nəyəsə bir şeylər edə bilərsən. Qayt ki, edə bilərəm, amma mən sonra işsiz qalacam. Dekabr ayında deyək, Miqrasiya şöbəsindən şad bir xəbər aldım.
Mənə məktub gəldi ki, mənim ömürlük cəzamı, ömürlük deportasiyamı, 5 illə əvəz eləyiblər. Yəni, mən həbsdən azad olunandan 5 il sonra İsveçə ailəmin yanına qayıda bilərəm. Miqrasiya şöbəsinə müraciət edib, yəni, oturumumu ala bilərəm. Yəni, mən gözlərimə inanmadım, telefon açdım Miqrasiya şöbəsinə. Miqrasiya şöbəsi bunu təsdiq elədi. Ki, bəli, bizim buna ixtiyarımız çatır, ona görə ki, sən ailəli bir insansan, ailən Avropa vətəndaşıdır, burada yaşayır, buranın oturumunu alıb, ömürlük oturumun, sən burada yaşaya bilərsən. Yəni, 5 ildən sonra sən geri dönüb müraciət edə bilərsən. Dedim, yaxşı, əla, mən 5 ildən sonra keçən illəri döndüm İsveçə, məni yenə həbs elədilər. Mənə həbs elədilər, mənə kağızları çıxartdım, qoydum ortalığa ki, buyurun, bu miqrasiya şöbəsindən gələn kağızlardır. Mən yəni yenə miqrasiya şöbəsi ilə əlaqə saxlamışam, vaxt təyin eləmişəm, mən cümə günü gedirəm miqrasiya şöbəsinə, yəni təhvil olmağa, kağızları onları göstərməyə, verməyə. Mənə dedilər ki, miqrasiya şöbəsi məhkəmənin qərarını ləğv eləməyə ixtiyarı çatmır. Amma bu sualı mən vermişdim miqrasiya şöbəsinə. Miqrasiya şöbəsi mənə təsdiq eləmişdi ki, xeyr, onların ixtiyarı çatır. Yəni, o kağızı mənə söylədilər ki, bu yanlış bir kağızdır. Dedim, yaxşı, yanlış kağızdır. Sonra siz mən niyə həbs eləyirsiniz? Məni buraxın, miqrasiya şöbəsini çağırtdırın. Nəysə, bu yenə də İsveç polisi, bunlara heç bir qayda qanunu sübut eləmək mümkün deyil. Mən yenə həbs cəzası kəsdilər, 2 ay. Pandemiya başladı, mən yenə 8 ay məni həbsdə saxladılar. Kampda yox, miqrasiya kampında yox, həbsdə, türmədə, başqa həbs olunmuş insanlarla. Bu da İsveç qayda qanununa əsasən ziddir. Mən bununla bağlı neçə dəfə müraciət eləmişəm, mənim müraciətlərimə heç kim baxmayıb. Yəni, əziz izləyicilər, mənim başıma gələn, İsveçdə gələn işlər bax bunlardır. Yəni, mən 2016-cı ildə həbsdən azad olunandan sonra düşündüm ki, 5 il bir şey deyil, 5 il gəlib keçəcək, tez gəlib keçəcək, 5 il keçdi. Yəni, heç yana müraciət eləmək istəmədim, bu işi qaldırmaq istəmədim. Amma artıq görürüm ki, bu İsveç dövləti həddindən artıq çox haqsızlıqlara yol verir. Tək mənə qarşı yox. Çox başqa millətlərə də, bizim Azərbaycanlı millətlərimizə də qarşı. Ona görə də qərara gəldim ki, bunu ictimaiyyətləşdirim.